qanun edilən termin olur. Daha doğrusu, matrasiyamız nədir? Bunu gördük, noktası necə nöqtə edəcəyik bunu gördük. Gəlin, indi yavaş-yavaş bizim bu göstəricilər haqqında biraz düşünək var. Keçirəm ikinci slayda. Bizdə burada 6 dənə variable göstərilirdi. Hansılar ki, əslində notasiyasını vərqə edəmişdik. Stop price, bugünkü stop price. Car bizim strike price, time to maturity. Sigma bizim stock'ın standart deviation, stock price'ın standart deviation. Demək, R burada bizim interest rate'ımız və D dividend ödənişlərimiz. Burada 4 tane optionların 4'ünün de adları qeyd olunub. Biz bunların her bir faktorun stock price'a, ilk olarak her bir faktorun stock price'a necə təsir elədiyini, özür istəyirəm, option price'a necə təsir elədiyini öyrənməyə çalışacağız. Bizim niyə qədər deyirdik ki, bizim optionımız var və optiona görə biz tutalım, 5 dolar ödəməliyik, 3 dolar ödəməliyik. Amma o 5 dolar, 3 dolar necə təyin olunmalıdır? O option premium dediyimiz o xırda məbləğ, səhvə nəzərən xırda məbləğ. Necə təyin olunmalıdır? Hansı faktorların təyin olunmasına təsir edir? Hansı onu artırır, hansı onu azalır? Tamam, bugünkü dərsimiz Properties of Stock Options ona dair müəyyən qədər informasiya verməyə, hətta bəzi hallarda call option qiyməti məlum olanda put option qiymətini tapmağa və ya tərsinə belə bir şey eləməyə kömək edəcək bir dərs. Gəlin başlayaq birinci bu təsirlərin istiqamətindən, nəyin necə təsir edilməyə baxaq. Ondan sonra demək, müzakirəmizi onun üzərində davam etdirək. Call option, European call option sözsüz ki, səhnin qiyməti nə qədər çox olarsa, səhnin qiyməti nə qədər çox alarsa, belə deyək, K olduğu kimi qaldığı halda səhnin qiyməti nə qədər çox alarsa, başqa sözlə option nə qədər indimani olarsa, bizim call optionun qiyməti o qədər çox olacaq. Okay? Tutalım ki, belə bir şey təsəvvür edin. Deyək, strike price 50-dir. İki dənə situasiya təsəvvür edin. Bir situasiyada bizim səhnin qiyməti 55-dir, bir situasiyada səhnin qiyməti 75-dir. Sizə hansına görə insanlar daha çox pul ödəməyə razı olarlar? Cavab 75 olacaq. Çünki 75-i alsan, strike price 50 olan halda və səhnin bugünkü qiyməti 75 olan halda siz bunu alsanız, burada mənfəət götürmək ehtimalı daha böyükdür, nəinki bu birindən. İkisində də bu dəqiqə mənfəət götürmək ehtimalı var, amma bundan mənfəət götürmək ehtimalı daha böyük dediyinə buna daha çox pul verərdir. Demək, səhvin bugünkü qiyməti bizim də bütün hamısına belə baxacaq ki, digər bütün faktorlar olduğu kimi qaldırır. Digər bütün faktorlar olduğu kimi qaldırır da səhvin qiyməti call optionun qiymətinə müsbət təsir edir, yəni onun qiymətini qaldırır, okay, premiumunu qaldırır. Qiymət də deyəndə mən bundan sonra premiumu nəzərdə tutmuşam, o zaman option premium. Okay. Eyni şey puta tətbiq edəsək, burada negativ effekt olacaq. Çünki səhvin qiyməti nə qədər yüksək olarsa, put option gəlir potensialda bir o qədər aşağı. Okay. Amerikanlarda böyle de dəyişmir, Amerikanlarda böyle olduğu kimi alır. Keçək ikinci faktora, strike price. Strike price bunun tərsidir, stock price'ın tərsidir. Yəni siz belə bir şey təsəvvür edin. Bu dəfə təsəvvür edin ki, səhnin bugünkü qiyməti S0 bərabərdir tam 50-yə. Strike price da call option-dan danışır. 2 dənə də strike price-ımız var. 45, olsun 25. Hansına daha çox pul verərsiniz? Sözsüz ki, buna, çünki siz burada 25 dollara, bugünkü qiyməti 50 dollar olanı 25 dollara almaq şansı əldə edirsiniz. Yenə strike price artdıqca bizdə option dəyəri də azalmış olur. Out of money, bir öncə deyək, out of money-ə doğru gedir. İndi money-dən out of money-ə doğru gedir. Ona görə bunun dəyəri də azalmış olur. Faktiki, görürsünüz, diagonal təsir var. Belə. Hər ki, belə bir təsirimiz var. Stock price necə təsir edirsə, strike price onu təsir edir. Time-ın European option-ları necə təsir eləməsi biraz qəliz məsələdir. Bununla bağlı birbaşa bir söz demək olmur. Hər iki istiqamətdə təsir edə bilər. Ona görə buna sual işarəsi qoyurlar. Amma American option-ları düşünün. Elə bilin ki, 2 dənə option təsəvvür edin, American option. Strike price eynidir, tüm digər şərtlər eynidir, bir də maturity fərqlənir. Biri 3 aylıqdır, biri 6 aylıqdır. Siz bunu
bunun hangisine daha çok pul verirsiniz? Değil mi? Götürəndə 6 aylıq var. Çünki 6 aylıq 3 aylığını təşkil edir, bütün imkanları təşkil edir. Üstünə təzdən bir 3 ayda əlavə imkanları təşkil edir. Düzdür. Ona görə 6 aylığa nisbətən daha çox pul verməyə razı olaraq. 6 aylığın dəyəri daha çoxdur bizim üçün. Intrinsic value deyə daxili dəyəri bizim üçün daha çoxdur. O baxımdan time haqqında həm call option, həm put option'un istiqamətdən asılı yoxdur da qiymətdən asılı yoxdur. Müddət haqqıca hər ikisinin qiyməti bir qayda olaraq yuxarı qalmış. Yəni, məkkürsü çox olduqca Amerikan option-ların qiyməti də yuxarı olmalı. Sözü ki, strike price-lar eyni olarsa. Buyur. Əksizləyəcəncə məkkürdürlər və elə deyilir, orada bir dənə tarixə aid imkanlar təşkil olunur. Bir tarix, 3 aylığın tarixi 6 aylığın tarixinə daxil deyil. Yəni, bilinmir nə olacaq və belə deyək, əslində 6 aylıq ayrı imkan təşkil edir, 3 aylıq ayrı. Onlar 3 aylıqın təşkil edildiyi imkan 6 aylıqın içərisində daxil deyil. Yəni, sən 6 aylıq olsun 3 ayda icra edə bilməzsən. O ancaq 6 ayda icra edə bilərsən. Amma burada imkanlar daxil olur deyənə, bütün imkanlar olur. Müddət artıqca əvvəlki bütün şanslar onun içərisində daxil olur deyənə, Amerikan olsunda. Ona görə onun müddətin artması onun qiymətini artır. Sonra stock price volatility. Çox vacib bir məsələdir stock price volatility. Necə vacib bir məsələdir? Demək, ümumiyyətlə volatility çox olduqca səhmin qiymətinin oynama imkanları da çoxdur. Düzdür. Volatility nə idi? Standart deviation. Düzdür. Volatility nə qədər çox olarsa, bizim səhm o qədər çox yuxarı aşağı oynaya bilər. Bu öz-özlüyündə imkan deməkdir. Düzdür. Vaxt bu gün siz at the money option alsaz belə, yəni, strike price, stock price əbəbə olan bir option alsaz belə. Nə baş verəcək? Bu çox volatildirsə, bunun düzdür həm mənfi istiqamətdə, həm də müsbət istiqamətdə, böyük, sizə əlverişli istiqamətdə böyük dəyişikliyə uğraması imkanı var. Düzdür. Bu deməkdir ki, burada gəlir potensialı böyükdür. Amma volatildir aşağıdırsa, burada qiymətin dəyişmə potensialı azdır və nəticə olaraq gəlir potensialı azdır. Faktik olaraq bu risk ölçüdür, amma risk artdıqca sizin burada rewardunuz da artır. Demək, risk çoxaldıqca sizin burada gəlir imkanınız da çoxalır. Gəlir imkanı çoxalırsa, bazar buna görə sizdən əlavə pul istəyir. Bu da deməkdir ki, volatilitisi çox olan stokların üzərində olan bütün optionlar volatilitisi az olanların nəzərin daha pul olmalıdır. Okay? Stok nə qədər çox tərəddüd edə bilirsə, o qədər qiyməti yüksək olmalı, çünki optionda tərəddüd eləmək əslində gəlir deməkdir. Okay? Bu qədər. Sonra risk-free interest rate. Risk-free interest rate-in call optiona təsiri müsbətdir, put optiona təsiri mənfidir. Bunu bəlkə belə düşünə bilərsiniz, belə bir izah edirəm ona. Risk-free interest rate orta hesabın bazardakı gəliri göstərən bir şeydir, belə fikirlər. Okay? Bazarın risk-free gəlirliyini göstərən bir şeydir. Risk-free interest rate artırsa, bu deməkdir ki, sizin hər hansı bir səhm üzərində olan bu, necə deyək, səhmin o gözlənilən return-ü də artmalıdır. Okay? Yəni, risk-free interest rate artırsa, risk edir. Səhəmləri risk indəsindir. Da risk-free deyil, düzdür, risk-free. Demək, risk faizlər də artmalıdır. Bir növ, vaxtı olaraq səhəmin sizə təklif elədiyi gəlir də artmalıdır, belə bir. Biz bunu bu formalı tam təqdim eləmək bəlkə də öz-özünü düzgün deyil, amma məntiqi budur ki, risk premium artırsa, risk-free rate-in rate artırsa, eyni şey bu riskli əsətlərində premiumuna təsir edir. Bu deməkdir ki, burada səhmin qiymətinin qalxması gözlənilir. Səhmin qiymətinin daha çox qalxması gözlənilir. Bu nəticə etibarilə call optiona müsbət təsir edilməlidir, put optiona da mənfi təsir edilməlidir. Və eyni şey burada da, call option, put option hər ikisinə eyni dərəcədə təsir edilməlidir ki, biz bunu Türkiyəyə və istifadə edəlidir. Sonra nəyimiz var? Bir də qaldı dividend.
dividend səhmin dəyərini aşağı salır. Gözlənilən dividend səhmin dəyərini aşağı salır. Nəticə etibarilə bu da option qiymətini aşağı salır. Yine bu futuresin forwardın qiymətini hesablayanda biz necə dividend, known income məsələsini, interest rate məsələsini nəzərə almadıq. Rate artdıqca aslında bizim forwardın futuresində qiyməti artırdı. Və dividend artdıqca bizim forwardın futuresində qiymət aşağı düşürdü. O prinsiplə yanaşsaz, eləmin ki, bu dividendin artması sənin qiymətinin aşağı düşməsidir deyənə, o ümumiyyələ call option qiymətinin aşağı düşməsinə, put option qiymətinin artmasına səbəb olan bir şey. Okay. Bunu belə edin. Okay. Fakt olaraq mən ümumi məlumat aldım. Gəlin bir mexanizmə baxaq. İkinci bir məsələ. American option is worth at least as much as the corresponding European option. Təsəvvür edin ki, 3 aylıq American option var və European option var. Siz hansına daha çox pul verməyə razı olarsınız? American. Çünki European option bir dənə 3 ayın tamamında icra eləmək imkanı verir. American option 3 aya qədər, 3 ayın tamamı da daxil olmanın bütün tarixlərdə icra eləmək imkanı verir. Düzdür. Bu baxımdan American optionların həm call-unun, həm put-unun qiymətləri bizdə həmişə European optionların qiymətindən yüksək olacaq. Ən azı onu qədər olacaq. Ən pis halda onu qədər olacaq. İndi gəlin bir dənə burada arbitraj imkanlarını nəzərdən keçirməyə çalışaq. Təsəvvür edin ki, call option qiyməti 3 dollardır. Spot price 20 dollardır. Deyək ki, T bərabərdir 1, plan 1 deyil bizə option təşkil olunur. R bərabərdir 10 dollar. Strike price bərabərdir 18 və D bərabərdir 0. 10 dollar və 10%. Burada arbitraj imkanı var, yoxsa yoxdur. Nə düşünürsünüz? Gəl baxaq, option satsa nə baş verir? Option satsa nə deyə bilərik? Option satsa 3 dollar yazanı bildi sonra. Yeah.
için vaktimi koyduğunuz investisiyonlarınız. Dövrün sonunda, ilin sonunda stokun kıymeti de 6 oldu, 30 dolar. Siz de satmışsınız. Ne baş verdi? Buradan 3 dolar sattı. Hem 3 tamamda 3 dolar kazandı. Tamam, en yukarı falan hesap edeyim. 10 faizden golü ödeyeyim. Belki işte olanlara bizim gibi arbitraj anajör hiç arbitraj opportunity var. Arbitraj nerede? Arbitraj risk kristalisi. Burada risk bahsede var. Ya sen dediğin şey aslında arbitraj opportunity. Sen dediğin sadece risk spekülyaj şeyler. Sen gözlüğü sence kıymet bir şey değil. Yani arbitraj var burada. Varsa ne yapar? Ticari götürmek mümkün değil, sesi biterim ki mümkün değil, öyle değil. Ondan sonra diye ki, şey yok. Ticari götürmek var. $17 verdim optiona, 17 dolar kaldı. 17 dolar koyuyorum tam banka,
Bir gün sonra etik olsun 1.10'da 1 mana gelir birisi. Neyler 19 onda 18 onda 7 dolar mana gelir birisi. Düzü. Call option almışam strike price'da 18 dolar. Düzü. İstənilən vaxtına. Eğer pazarda qiymət 18'den yuxarı olsa, ben bunu 18'e ala bilərəm. Düzü. 18 dolara mən bunu ala bilərəm. Və mən bunu 18 dolara alsam, ne baş verir? 18 dolara alacağım, bankdan elə bil ki, 18.7 dolara alacağım, bunu 18 dolara alacağım digər tərəfdən və 0.7 dolar mənim burada mənim tərəfim olmuş olacaq. Düzdür. Short sales əli bir dənə option aldı və yerdə qalanın da investisiya elədi, saxladı, bu 10%-dən yerləşdirdi və dövrün sonunda 18.7 dolara 18.7 dolara bankdan geri alırıq, 18.7 dolardan 18'ini əgər səhmin qiyməti yuxarıdırsa 18 dolara onu alıb faizinə qaytarmağa xərcləyirik. Yerə qalan 17 bizim gəlirimiz. Amma gəlirimiz bundan da çox ola bilər. Əgər səhmin qiyməti 18'dan aşağı olsa sənin qiyməti 18'dan aşağı olsa faktik olaraq biz bunu 18 dolara bazardan alacaq. Biz 3 dolar oradan itiririk, amma fiyarını yenə biz oradan o gəlirimizi əldə eləmiş oluruq. 3 dolar artıq yaxdan çıxıb. Belə deyək, qalxmalı təsir eləmiş. Düşməyi mənfəət verir qalxmalı. Çünki call option almış. Çünki call option almış. Almaq hüququmuz var. Okay? Bu bizə arbitrage profit verir. Görürsünüz? Bu məsələlərə görə bizdə Warren upper bound məsələsini fikirləşirlər. Demək, bunlar ədə qiymətlərdir ki, bu qiymətlərdə belə deyək, bizim benim call option qiyməti lower bound-dan yuxarı olur həmişə. Arbitrage olmaması üçün, yerlənməsi üçün bizim option qiyməti həmişə bundan yuxarı olur. Əslində tam qiymət təyin edilmir, bound verir. Biz burada bounder veririk ki, bu iki dənə qiymətin arasında option qiyməti adətən dəyişir. Ondan aşağı bizə artıq bu lower bound bu formada, bu funksiyayla təyin olunur. Maksimum S0 çıxılsın, K, Y üstündə mənətə erkin. Okay. Bunlardan hansı böyüdürsə, onu biz lower bound kimi qəbul edirik. Gəlin bir dənə belə bir şey edək. Götürək bizim bu strike price-ımızı, bayaqçı strike price. Onu bizim o bayaqçı rate-lə discount edək. Mən de 10% continuous compounding götürməyəcəm, annual compounding götürəcəm. Əslində continuous eləməliyik, sadəcə mən orada bilmirəm faiz continuous-dan verilirdi, yoxsa bu görə. Burada yazmayıb faiz continuous-dir, yoxsa annual-dir. Mənim üçün heç önəmli də deyil burada yox. Mən buna əsas götürəcəm annual compounding kimi. Bunu da yoxlamağa çalışacağım. Görün bizim o şeyin lower bound-ı nə qədər olmalıdır, bizim həmin o option-un lower bound-ı nə qədər olmalıdır. Nə dedik? Dedi ki, 20'dir bizim stop price'ımız. Bundan çıxmalıyıq 18 bölünsün 1.1. Görür bu bizə nə verir? 18'i 1.1'ə bölsək. Nə bölünəcək? 16, 136. Ha, 16.136, okey. Bu eləyir bizdə 16'dan %36 yazarlar və bizim demək, ups, fərq verir bizə şeydir 3'dan %64 3'dan %64, okey. Bu düsturamın yerinə qoyub yazsam mənim lower bound'um, yəni bu optionun ən aşağı qiyməti olmalıdır. Bu iki dənəsindən hansı böyüdürsə ona, maksimum funksiyasını yəqin bilirsiniz. Maksimum funksiyası onu göstərir ki, hansı böyüdürsə onu görür. Yəni o deməkdir. Biz də baxırıq, bunun içərisində hansı böyük olsa olmalı. 3.64 0 bizim maksimumumuz budur, bunu verir.
Burada bunun da içerisinde şey 3.64 değil mi? Eğer hemen option kıymeti 3.64'dan aşağı olsa, lower bound'dan aşağı olsa, demek orada arbitraj mümkün. Okay? 3.64'dan yukarı olsa, o zaman artık arbitraj mümkün olmaz. Okay? Olsaydı onda artık bizde ölçen yaramayacak. Arbitraj edebilirdi. Çünkü aradaki fark artık bize biz orada neyse 0.7 kazanır burada düzdü. Təxminən faizi götürün. Continuous ve compounded faiz ne verir? Demek formalar ismi. Həmin şeyi tətbiq edersiniz. Continuous da o tərəfdə o tərəfdə eyni vəllər edir. O baxımdan elə bilin ki, 3.64 olsa və ya deyək 18 olsun diye üstündə mənfi 0.1 olsa və bu halda siz dəyib biləcəksiniz ki, sizin hansı qiymətə arbitrajın mümkündür, hansı mümkündür. Ondan yuxarı misal, 3.64-dən yuxarı və yəni 3.7-dən qiymətdən yuxarı sizdə artıq o tipli arbitraj mümkün olmaz. Artıq risk sahəsində gəlir. Gəlir mümkündür, amma risk də mümkündür. Okay? Amma bizim baxdığımız o misalda risk yox idi. Orada yəni, həmişə gəlir götürür. Bəzən az bəzən çox, amma həmişə gəlir götürür. Bu bu məsələdən bizdə belki lower boundary çıxır. İndi gəlin bir dənə put optionuna baxaq. Bir dənə yenə put option var, qiyməti 1-dir. T bərabər 0.5, K bərabər 40, S bərabər 37 və faiz bərabər 5%. Burada arbitraj opportunity var yoxsa necədir? Gəlin bir nəzərə keçirək. Yəni deyəm ki, bu arbitraj opportunity-ləri necə yaranır? Bunları bu məsələlərin ayrı-dərinliyə gərək bacaraq çünki bunlar test edir çünki optionlarla bağlılığımızda bu arbitraj suallarını çox xoş deyirlər. Dolara hardan aldı? Arbitrajdan karşında həmişə yadda saxlayın ki, arbitraj imkanlarını sıfır pulla edirlər. Qarşına fikir verdik, biz ne edirik? Bir qəpi cibimizdən pul xərcləmədik bizdə. Borc aldıq, satdıq, həmin pulla option da aldı, həmin bankada pul qoydu və s. Burada
İçinde pull and earn iki yolu var arbitrajda. Biri short sale'dı, biri de banktan pull götürdü. Okay. İçi olmaz. Bütün böyle arbitrajı meselelerini siz bunlardan birinden başlıyorsunuz. Ama bir diye götürürsün. Sağ olun. Kime sağlık? Kime sağlık? Banktan pull götürürsün. Bak abi kaç ayda değil. Bize faiz 5% müddet 6 ayda. Baxın, bizə həm option almağa, həm də səhm almağa nə qədər pul? $38 pul lazımdır bizdir. $38 pul lazımdır ki, biz həm option alaq, həm də həmin optiondan kimləsə sırayacağımız bir dənə səhm alaq. Belə deyək, öbür səhm alaq. Həmin səhmi də 6 ayın tamamında tutunuz alaq. Okay? $38 üstündə 5% gəlir. Yəni ki, $38 bankdan götürürsünüz, bir dənə option alırsınız. Bir dənə $37 səhm alırsınız. Okay? Nə baş verir? $38 yəni contingent idi, kalkulatoruz var da, yer üstündə 0.05 olsun, 0.05. Biraz işlərlə kalkulatoruz. Bir 5%-dir, biri də 6 ayda, yəni ki, TL normal olaraq. Səhsiz nə? Necə faiz gəlmiş öncə 48 alın? 25 faiz gəlir, ilk onda 5 faiz gəlir. Faiz gəlir. Yəni, yenə nəyə də düzələmədim? O da 5 yazırsan, yəni. Səhciz 0.95 belə. Demək, bizə bütün vəsait 6 ayın tamamına 38.95-ə başa gəlmiş olacaq, deməli. Biz də bu put option almışıq deyənə, biz gələcəyik bunu $40 satacaq, o $7 aldığımız səhmi bizdir. $40-dan $1, heç $1 batır. 37.95-i hətta 38.95 üzr istəyirəm. Bankı qaytaracaq. Biz başlamadığımız bir dolların dəxli yox idi. 38.95-i banka qaytaracaq. Arada qalan pul bizim mənfəətimiz, arbitrage profitimiz. Okay? Və belə deyək, səhmin qiyməti 40-dan aşağı olduğu halda biz bu toxşunu icra edəcəyik. İstənilən halda bizim minimum 40-ımız vardır. 40-dan yuxarı da olsa lap yaxşı, daha baha qiymətə bazarda satıb, 38.95-ni ödəyib daha böyük arbitrəj portləri deyir. Burada da arbitrəj olmasın deyənə, put üçün də lower bound var. Görürsünüz, əgər burada bizim putun qiyməti, misal üçün, birin üstündə 38.95-lə 40-ın arasındakı fərqi gəlsəydik, yəni bu qədər olsaydı, təxmini də belə deyir, $2-3 gəlsəydik üstündə, bu zaman o da mümkün olur. Orada da arbitraj mümkün olmayacaq. Düzdür. Bu baxımdan bizdə European put option üçün də demək belə bir boundary var. Put bərabər olmalıdır və bəlkün tərsi. Bunlardan hansı böyüdürsə, bütün qiyməti ona bərabər olmalıdır. Sözsüz ki, bu bayaqçında da, indikində də bu hissə bizdə mənfi alına bilər. Yəni, ola bilər ki, bu mənfi alınsın. Hesablayanda bu mənfi çıxa bilər. O zaman sizin put optionu qiyməti 0 olmalıdır. Mənfi qiyməti ola bilməz, mütləq 0 olmalıdır. Okay? Lower bound-u belə təyin olur. Aşağı bound option üçün belə təyin olur. Bir dənə put call parity deyilən bir şey var. Ümumiyyələ qayda budur ki, demək bizim put option-la call option qiyməti hansısa bir formada əlaqəlidir. Necə əlaqəlidir? Belə fikirləşir. Eyni stokdan söhbət gedir. Eyni səhmində belə deyək. Eyni səhm üzərində və eyni strike price ilə, eyni maturity ilə olan bir dənə put, bir dənə call optionundan danışsa, European call, European danışsa, bu zaman bunların qiymətləri hansısa bir formada əlaqəli olacaq. Çünki bunları təsir edən amillər edir.
Ve bunu izah etmek için böyle bir şey verirler. İki tane partner verirler burada. Deyir ki, bir tane partner təsəvvür edin ki, European call on a stop plus zero coupon bond that pays K at time T. Bir tane böyle bir investisiya nəzərdə tutun. Deyir ki, biz bugünkü zamanda durmuşum, düzdür. Burada durmuşum və bir tane European call alırıq. Hansısa bir stok üzərində bir tane European call alırıq. Bir tane zero coupon bond alırıq. Hansının ki, face value-si K-dır. Yəni ki, bura çatanda, T-yə çatanda bizim T-yəmizdir. T-yə çatanda bizə K-nı ödəyəcək. Okey? Standı, yəni də deyil, belə bir, bizə K vermiş olacaq. Faktik olaraq, bu zero coupon bondun bugünkü dəyəri bizdə K vurulsun, Y üstündə mənfi R, T kimi göstərilərlər. Bizi, bugünə discount eləmiş olsam bunu, continuous rate-ni. K-nı bugünə discount eləsin, bugünkü dəyəri tanımış olur. Okey? Bu portfel, belə baxanda, bu bir portfeldir, özür istəyirəm. Bir dənə də başqa bir portfel təsəvvür edin. European put on a stop, plus a stop. Okay. Yəni, bir dənə European put alırsınız, hansısa bir stop üzərində. Üstəlik də bir dənə stop alırsınız. Okay. Bu nə deyirlər? Bu nə deyirlər? Protected put. Demək, bu da bizim demə ikinci bir portfeliniz. Gəlin görə bu portfolio value-su dəyəri necə dəyişəcək. Call option zero coupon bond. Put option share. Demək iki vəziyyət ola bilər. Maturity-də iki vəziyyət ola bilər. Yəni maturity-də STK-dan böyük ola bilər, STK-dan kiçik ola bilər. Düzdür? Baha. STK-dan böyük olsa bu zaman bizim demək call option bizə ST çıxasın K qədər gəlir gətirmiş olur. Okay? Payoff vermiş olur. Belə deyək, zero coupon bondda bizə K qədər pul vermiş olur, geri verir, cash vermiş olur. Düzdür? O nə qədər ödəmişik bilmiyorum. Yekunda bizim bizə çatacaq cash ST-yə bərabər. Okay? Bu portfelin ST böyüdür K halında dəyəri, yəni maturity-də ST böyüdür K olduğu halda bu portfelin dəyəri ST-yə bərabər. Okay? Yəni bu ikisini toplayın. Call option-a zero coupon bond. Bu ikisindən ibarət portfelin də düzdür. Bunları toplayın, bunun dəyəri ST-yə bərabər olacaq. İndi bu birini təsəvvür edin. ST kiçikdir K halında. ST kiçikdir K halında bizdə call option-un heç bir gəlir əldə eləmirik, heç bir payoff əldə eləmirik. Çünki bunun sıfır dəyəri var da. Yəni icra olunmur. Yəni, bu halda icra olunmur. Zero coupon bond sonra yenə bizə K qədər cash vermiş olacaq. Bunlar cəmiyyəndə bunun dəyəri K-ya bərabər olur. Orada biz bunu deməyəm. O payoff-u nəzərə tutmuruq. Daha doğrusu profit nəzərə tutmuruq, payoff-u nəzərə tuturuq. Value-suna baxıram. Bax, bu belə bir portfel almışam. Nə qədərsə pul vermişam. Nə qədər pul verdiyim önəmli deyil. Misal üçün, call option-a C ödəmişəm. Zero coupon bond-a da K vurulsun, yer üstündə mənfi RT kimi bir məbləğ ödəmişəm. Düzdür. Bugünkü price-ə budur. Və bunun bugünkü price-ə budursa, demək, Həmin price-də bizə başa gələn asset, portfolio bu halda bizə ST dəyəri verəcək, ST-yə bərabər olmuş olacaq, bu halda isə K-ya bərabər olmuş olacaq. Okay? Yəni, iki dənə bunun mümkün dəyəri var. İndi bu biri partlaya baxaq. Put option bir də share-in özü. Birinci halda ST böyüdür, K halında put option icra olunmur, heç bir payoff yoxdur, sıfır payoff var və share-in də qiyməti və ST-dir də, yəni bunun dəyəri nəyəcə var. Demək, portfelin dəyəri olur ST. İkinci halda, ST kiçikdir K halında, put option-ı icra edirik, düzdür. K çıxasın ST qədər buradan qazanmış oluruq. Yəni, stock price strike-dan nə qədər aşağıdırsa, bir o qədər qazanmış oluruq. Həmin fərqi qazanırıq. Bir də əlimizdə bir stock var. Həmin stockun dəyəri ST-yə bərabərdir. Bu ikisinin cəmiyyəndə bizə K verir. Portfel A-nın cash flow-su deyək buna, value-su deyək, value-su. Portfel A-nın total value-su
S'de kiçik, böyle K halda S'de, S'de kiçik K halda K'da. Aynı şeyde portfolyosuydu. Okay? Bu iki tane portfolyonun cash flow'ları tam eynidirsə, işte eyni əsət üzerinde qurulubsa üstəlik. Niyə görə bunların bugünkü qiyməti birbirinden fərqli olmalıdır? Aslında olmalıdır. Yani iki tane böyle bir partiler varsa, bunların gələcək cash flow'ları bütün hallarda birbirine beraber etsə, gələcək value'su bütün hallarda birbirine beraber etsə, buna bugün ödeyeceğimiz pullar da məbləğdə birbirine beraber olmalı. Okay? Demek ki, bunların ikisini de bugünkü dəyərini götürsək. Bunların ikisini de bugünkü dəyərini götürüb baxsaq, burada put call parity deyilən bir şey əmələ gəlir. Baxın, C üstə gəlsin, K, Y üstündə mənfi RT. Bu bizim birinci partilerimizdir. Call option və dəmbələvir bond. Okay? Və P üstə gəlsin X. Bu ikisi bir-birinə bərabər. Bugünkü günlə bunlar bir-birinə bərabər olmalı. Çünki bunlar hər ikisinin, bunun da, hər ikisinin gələcəkdəki value-ları bir-birinə bərabər. Bu deməli ki, bunların bugünkü value-ları bir-birinə bərabər olmalı. Okay? Və belə bir şeyin özü geçer. Bunlar yedir put call parity. Paritet sözü var ya bizdə Azərbaycanda, bərabərlik. Put call'un tam bərabər deyə bilirik, equality deyə bilirik, amma onlardan çox paritet də cütlüyü belə deyək. Bu deməkdir ki, mənə əgər bunlardan hər hansı üçü verilsə, dördüncünü asandan ataha bilərəm. Put call parity burada bizə belə bir kömək edir. Misal üçün, mənə call option price-ni versələr, bunun dəyərini versələr, stock price-ni versələr, və heç bunun dəyərini, bunu elə kanı versin, faizi versin, məhsulunu versin. Mən bunu hesablaya bilirəm. Bu 4 dənə komponentdən hər hansı 3-ünü versələr, mən 4-üncünü hesablayıb çıxara bilərəm. Buna deyirlər put call parity. Okay? Buna aid çoxlu misallar düşür. Misal üçün, verirlər 3-ünü, verirlər deyirlər 4-üncünü. Okay? Yəni, burada bir dənə misalımız var. Gəlin bunu nəzərdən keçirməyə çalışaq. O, nədir? Deyəsən, əlavəni saldı. Suppose that C... Yox, put call parity-yə baxmalısın. İndi baxaq, put call parity özünü doğrultmasa, bizdə arbitrage opportunity var. Necə nəzər, bunu necə edə bilərik, necə baxa bilərik. Put call parity-nin hər iki tərəfi bir partiyadır, düzdür. İkisinin də gələcək dəyəri eynidir, düzdür. Gələcəkdə ikisində cash flow olaraq eynidir, düzdür. Yəni mən birini alıb, birini satsam, birinin cash flow olsam, bu nötrəl mənim 0 elə ki, cash flow olacaq, outgoing cash flow, 0 belə deyək, net cash flow olacaq, nəticədə heç nə bitirməyəcək. Əgər put call parity düz gəlmirsə, bərabərlik uygun deyilsə, biz de sanırım bunu arbitrage profit kimi istifadə edə bilərik. Ucuz alarıq, bahanı satarıq, ucuz partiyaları, bahanı partiyaları satarıq. O zaman biz buradan arbitrage profit əldə eləmiş olarıq. Baxa, bizdə burada arbitrage opportunity var yoxsa? Gəlin çalışaq hesablayaq. Demək, C bərabərdir ki, yəni bizim call option 23-ə bərabərdir. T bərabər 0.25, tamamı 0.25-dir. K 30-dur, S 31-dir. Risk free rate da 10%. Hesab edin ki, continuous compounded risk free rate. Okay? Yəni, put call parity-dən hesablaya görə putun qiyməti neçə olur prinsipinə. Okay. Biz nə demişdik dedik? Put call parity-də istəyirsə biz bunu göstərək sizə burada. Demişdik, put call parity-də bizə belə bir şey olmalıdır. Gəlsin 30 vurulsun yəni mənfi 0.1 vurulsun
Bunun altından bir başa T varlar. Yani 0.025 T ile 0.25 ile 1.4 tabi. Gerisinde mənfi 0.025. Bu beraber olmalı. Şey istedim aslında 30. 35 yüzü işte. Y'nin kısmı funksiyası olmalı. İkinci funksiyası olmalı. Z'nin kısmı. Üstünde de öyle noktan. Yukarıda da yeri bilmiyorum ya. Yukarıda da. Ha, onda second olarak soruyoruz. Birinden aldığımız cash olduğunu ödürəcəyik və arada 2
2.25-1.26'nın fərqi 0.99 bizim anteyə qalır. Arbitraj profitimiz qalır. O biri halda isə, 1 olduğu halda isə bizə yenə arbitraj profit əldə edə bilərik. Ama bu dəfə biz o birini alıb, bu birini satmalıq. Portfolio C-ni alıb, yəni put nasdoku bir yerdə alıb, bu biri call-la zero coupon bondu satmalıyıq. O halda biz arbitraj profit əldə edə bilərik. Put call parity bizdə belə bir köməkimizə gəlir. Faktik olaraq arbitrage free price-in təyin olunmasında istifadə olunmalıdır. Lower bound özəlsində şeyi göstərir, ən aşağı həddini göstərir, amma put call parity-də bizdə arbitrage price-in təyin olunmasının arbitrage free price-in necə təyin olunmasının mexanizmini göstərir. Bizə bir rəqəmsal mexanizm verir. Okay. Bu qədər. Bu da oldu bizim put call parity. Bir dənə qaldı burada early exercise məsələsi. Early exercise nədir? Usually there is some chance that an American option will be exercised early. American option-un naturası belədir ki, təbiəti belədir ki, biz bu option-u vaxtına əvvəl verə bilərik. Demək ki, nədir? Non-dividend paying stock üzərində olan American call option heç vaxt early exercise olunmur. Okay. Bunun mənə şeyləri var, səbəbləri var, biliyorum, nə yazıb var. Qayda deyil. Necə? Elə bilməzlər. Əlverişli deyil. Heç vaxt əlverişli deyil. Heç bir halda sərf eləmir. İzahını verirlər, yoxsa keçirlər. Hə, burada var. Ama baxarlar. Burada bir extreme situation var. For an American call option, S bərabərdir bu, bu bərabərdir bu, K bərabərdir 60, D bərabərdir 0. Should we exercise immediately? Baxın, bu dəqiqə biz bunu icra edəsək, $40 gəlir əldə edilmiş olur. Baxırsınız. Nədə? S 100-dür. Bazar qiyməti 100-dür. T 25-dir. K bərabər də 60-a, D də bərabər 0-a. D-ə çıxan. Və bu dəqiqə icra edəsək, bu ikisinin arasındakı fərqi qazanmış olacaq. Böyük bir gəlir sayılır əslində. Bu boyun gəlir. Bu ekstrem halda dediyi kimi belə bir şey olmuş. İndi belə bir sual verirdi. What should you do if you want to hold the stock for the next 3 months? Təsəvvür edir ki, sən səhmi alıb bazarda satmayacaqsan. Yəni, $40 bu dəqiqə götürməyəcəksən. Yəni, şey budur, şərt budur, bunu deyir. Deyir ki, belədirsə, mən, belə bir şey varsa, belə bir situasiya varsa, mən bunu icra eləməliyəm, yoxsa icra eləməliyəm? Əgər səhmi alıb satmayacaqsa, prinsipcə, option heç yerə qaçmır. Option bizdədir. Həmişə bizə bunu $60 almaq şansı var. Səhmi mən alıb saxlayacaqsa, bu dəqiqə gəlir götürməyəcəksə. Ya $60? Prinsipcə, $60 ödədim, düzdür. Aradakı, bugünkü qiymətlə aradakı fərq mənim üçün şeydir. Mənfəət. Faktiki kitabı, az baxdığımda bəlkə mənfəət kimi yazıla bilər. Düzdür, satmasam belə. O 3 ay saxlayacaqsa, təmin qiymətin artıb azalması reaksiyonda mənim mənfəətimi təyin edəcək də düzdür. Bunu bugün satmıramsa mənfəətim 40 olmaya bilər. Nadir halda yəni qiymət heç dəyişməsə elə 40 ola bilər. Mənə görə satmamaq ilə bu mənfəətdən öz söndürmək kimi çıxırlar. Yox, əksinə satmamaq mənfəət qalır.
gün kredi alır kazandırır. Sabah belki sabah kıymetin artmasına daha kazanırsa. Necə, necə? Kıymetin artmasından kazanırsa. Sen o kıymet prinsipsə səhnə bu gün alsan yine de kıymetin artmasından kazanacaksın. Ama böyle bir şey təsəvvür edin. Deyək ki siz səhnə aldınız. Aslında heç bir təsir yoxdur. Heç bir şeyə təsir yoxdur. Baxın, mən səhni bu gün aldım. Düzdür. $60 aldım. Çapladım. Düzdür. Deyək 3 ay ərzində nə deyəcəm? Aslında bir təsir var. Bir 3 ay ərzində qiymət qalxdı, azaldı. Deyək 60-dan yuxarıda dəyişdi, düzdür. 3 ay saxlayıramsa, 3 ayın yekunda satacağamsa mən səhni. Əvvəl niyə gördüm, bunu axırda İsrailiyə bağlı satarında. Onsuz da o mənfəndi götürəcəm. Belə deyək, ST ilə axırdakı qiymətlə qar arasındakı fərqini etsə, onsuz da onu götürəcəm. Okay? Yəni, 3 ay saxlayacaqsa belə olacaq. Yine belə bir şey təsəvvür edeyim. Deyək, 3 ayın tamamına səhnin qiyməti düşdü oldu $50. Siz bunu bugün icra edəsəz, bugün siz bunu faktiki $60 almış olursunuz. Ama mümkündür ki, sənin qiyməti strike price'dan da aşağı düşsün. Düzü. Bazardan daha, 3 ayın tamında bazardan daha ucuz qiyməti ala bilərsiniz. Okay. Yəni, bu, ümumiyyətlə, Amerikan kupeylər bu halda biz əgər bu səhmi alıb satmayacaq və bu gün ondan mənfəət götürməyəcəksə, bu gün mənfəət götürmək istəmiriksə, bu dəqiqə onu icra eləməyin mənası yoxdur. Əgər məqsədiniz deyək ki, Google'un səhmdarı olmaqsa, buna görə option almışıqsa, Google'un deyək ki, səhminin üzərində spekulyasiya edib bir kəri götürmək istəmiriksə, belə bir halda deyək götürmək istəmiriksə, sadəcə Google'un səhmdarı olmaq istəyiriksə, prinsipcə 3 aydan sonra da eyni qiymət ala bilərik, $60 ala bilərik, hətta qiymət üçdə daha ucuz qiymət ala bilərik. Düzdür. Ona görə mən bu günün $60 icra eləməyəcəm. Amma bu ekstrem halda niyə görə? Çünki adətən səhmdarı olmaq üçün bu boyda şeylərin tərəfləri necə deyək. Adətən belə fərqi mənfəət götürmək üçün istifadə edirlər. Amma indi başqa bir məsələ çıxır. You know, feel that the stock is worth holding for the next 3 months. Hesab edirsən ki, 3 ay ərzində bunu saxlamağa dəyməz. Yəni, sən bunu alıb bu gün saxmaq istəyəcəksən. Okay? Yəni, məqsədim olub ki, bunu alıb satasın. Düzdür. Yenə icra edərdiniz Amerikan call optionu. Belə bir sual çıxır. Gəlin indi bunun səbəblərini, buna biraz çətinlik olacaq. Yəni bunun səbəblərini bir balaca buradakı formada nəzərdən keçirək. Birinci onu deyir ki, heç bir income belə deyirsiniz. Deyir ki, siz o səhn optionu exercise edəməklə, ya edəməməklə, daha dəqiq desək, heç bir gəlirdən məhrum olmuş olmuşuz. Option o tip bir, demək, non-dividend paying stock üzərində olan American call optionu icra edəməklə, heç bir icra edəməklə, daha doğrusu, heç bir gəlirdən məhrum olmuşuz. Bir səbəbdir. You delay paying the strike price. İkinci bir məsələ, time value məsələsi. Heç bir gəlirdən məhrum olmuramsa, heç bir orada ki, fərq vermirsən ələ. Nəticə itibarilə, $60 bu gün ödəmək, sabah ödəməkdən daha pisdir. Yəni, time value məsələsində görə $60 dəyəri düşmüş olur. Günü, mən $60 onu ödəməkdənsə bu gün banka qoyaram. 3 aydan sonra o bir hissəsini gəlir kimi götürərəm, bir hissəsində $60 da ödəniş kimi qoyaram. Holding the call provides insurance against stock price falling below strike price. Demək, call-u saxlamaq stock price-in strike price-dan aşağı düşməsinə bir növ sığorta kimdir. Necə sığorta kimdir? Call-u icra eləmək faktiki $60 bizə başa gəlməsi deməkdir. Amma call-u icra eləməmək, gözləmək aşağı. Aşağı düşəndə, yəni aşağı düşəndə o daha aşağı bazardan almaq imkanı deməkdir. Yəni biz artıq $60 daha aşağı qiymətə ala bilərik. Sonra bir dənə başqa bir məsələ var. Demək, call optionu hətta bu gün siz mənfəət götürmək istəyirsinizsə belə.
call option icra eləmək əvəzinə stock üzərində call option satmaq daha əlverişlidir. Okay. Call option'un bizi üçün lower bound'ı nədir? Qiymətin lower bound'ı nə demişdir? Necə hesablayırıq? Yer artı, düzdür. Gəlin baxa görə bu neçə edir? Bu qiymət neçə edir? Həmin o necə deyək? Həmin o S çıxılsın S çıxılsın, K olsun yerisində mənfi ərtə bizə nə verir, nə qədər mənfi ərtə verə bilər? Lower bound'un ən aşağı qiyməti nə qədər olacaq o halda? Bu bizim misala qayıtsa ondan aşağı arbitraj mümkündür. Ona görə bu bizim misala qayıtsa bununla hesablanma aparmağa çalışsa 100 çıxılsın 60 vurulsun yer üstündə mənfi ərtə düzü bu faktik olaraq biz option exercise-ə nə qədər qazanırıq? Və mən belə deyək, lower bound-la şey satsam, option satsam nə qədər qazanmış olurum? Lower bound, əlbəttə ki, option qiyməti lower bound-dan aşağı olmur da, düzdür. Lower bound nədir? Ən aşağı sərhədidir qiymət. Ondan aşağı şey var. Arbitrage profit var. Düzdür. Ondan aşağı olur. Əgər belə bir situasiya formalarsa, belə bir ekstrem situasiya formalarsa, bizdə option'un qiyməti bundan aşağı olmayacaq. Okay. Option'un ən aşağı qiyməti bu olacaq. Düzdür. Bu deməkdir ki, biz əslində bu və ya bundan daha yüksək qiymətə bir option sata bilərik. Hansı ki, faktik olaraq option position'lar bir-birini close out edəcək. O bir dənə short call'umuz olacaq, bir dənə long call'umuz olacaq. Eyni asset üzərində düzdür. Eyni strike price-nə məsələn düzdür. Və nəticə itibarilə biz bu günləri sadəcə call option'u satmaqdan option'u icra eləməkdən daha çox profit əldə edə bilərik. Okay. Call option'u satdım, premium əldə edirəm də düzdür. Mənim premium ən azı bu qədər olacaq. Düzdür. Premium'un ən aşağı qiyməti bu. Ha, bu Amerikan option'dur. Burada bu olacaq 60 belə deyək. 60. Ən azı elə call option'u satmanın $40 biz burada şey götürə bilərik. Mənfə götürə bilərik. Və bu lower bound'dur. Bundan da yuxarı ola bilər. Yəni, bu upper bound'dan lower bound arasında olur. Bundan anlaşacaq. Demək, bu qədər mən burada mənfə götürəcəm. Onu icra eləməkdənsə, mən həmin stock üzərində bir dənə American call option satarım. Lower bound-la satsam mənə heç bir şey verməyəcək. Və bundan daha çox gəlir də götürə bilərəm. Təkcə option icra ilə mənə $40 götürə bilərəm. Amma option satmağına, başqa bir option evi seyib satmağına mən daha böyük gəlir götürə bilərəm. Bu baxımdan American call option-ları, mən dividend paying stock üzərində American call option-ları demək olar ki, heç vaxt icra eləmir. Demək olar ki, heç vaxt icra eləmir. Yəni, bu maliyyə baxımından, bu tərəfdən baxanda əlverişlidir. Yəni, bazar baxımından baxanda əlverişlidir. Belə bazar formalaşsa, bizdə mütləq elə bir adam tapılacaq ki, o bu qiymətə həmin option-u almağa razılaşacaq. Okay? Bu, hipotetik bir bazardır, biraz nəzərində ekstrem haldır. Yəni, stock qiymət, 100 option qiymət, 60. Belə bir bazar formalaşsa, həmişə sizə ən aşağı bu qiymətə, demək, option almağa razı olacaq adamlar olacaq. Okay. Bazar belə formalaşır. Yəni, o tələb olacaq. Belə bir vəziyyətə gəlmişsə, buna da tələb olacaq. Okay. Bu bizim demək, American optionların early exercise-inin birinin qarşısına alınmışdır. Ümumiyyətlə, bayaqçılara bir dənə qayıdım. Bizim lower bound, upper bound biz European options-i təyin edirdik. American optionlarda orada yer üstündə RT məsələsi düşür. Daha doğrusu, özür istəyirəm, düz demədim. American call option vaxtından əvvəl icra olunmur deyənə bunda elə olduğu kimi qalır. Bir də American put option-da orada biz necə təyin edirik? K üstündə mənfi yerdə çıxılsın S-də və ya 0-ın maksimumu götürürük. American put option vaxtından əvvəl icra olunabilir deyənə
Orada cut basın seçimi bunun lower bound en on. Okay. Böyle. Başka neyimiz var? Bond for you. Bir tane put option'da. Call option'da yok. Call option'da olduğu için kalacak. Call option'da olduğu için kalacak. Call option'da olduğu için kalacak. Non-dealing call option'da olduğu için kalacak. Onda o prinsipine bakanda bu aslında bu rəqəm bizdə həmişə 40'dan yuxarı olacaq. Yəni lower bound həmişə 40'dan yuxarı olacaq. Bu o deməkdir ki, American option'ı execute eləmək əvəzinə, American call option'ı execute eləmək, strike eləmək əvəzinə o mənfəətdən daha çox premium verəcək, bir dəməz option satmaq daha iyi dəyişir. Sonra bounds for European and American option. Demək gəlin indi o məsələləri nəzərə alaraq bunun lower'ın upper boundlarının ikisini də təyin edir. Həm lower boundına baxaq, həm də upper boundına baxaq. Demək European və American call optionlar üçün lower bound maksimum S0 çıxılsın, K-Y üstündən ERT və S0. Bunların hansı böyüksə o formada təyin olunur. Upper bound həmişə S0-a bərabərdir. Əgər bunu test eləmək istəyirsinizsə, S0-dan yuxarı niyə olunur, niyə S0-dan aşağı olur. Bunun üçün bir dənə götürün. Call böyüdür S0 formasında bir dənə case özündən düzəlir. Baxın, görəcəksiniz ki, orada arbitrage opportunity var. Və bu boundlar, lower upper boundlar, bizə arbitrage free region verir, arbitrage free ərazi verir və bu qiymətlər çərçivəsində bizdə European və American call optionlarda arbitrage imkanı mümkün deyil. Sözü ki, orada put call parity məsələsi öz yerində, amma belə deyil, bu boundlar çərçivəsindən kənara çıxsa, təkcə o bir optionla ibarət arbitrage opportunity istifadə edilmək olar. Should puts be exercised early? Belə bir sual qoyulur. Are there any advantages to exercising American put when s equal to this, as this, vs. Çox uzağa getmirəm, bunun da boundlarını verirəm sizə. American və European put optionlarının boundları bir dənə bu K-ya görə fərqlənir. Biz European put option'un bound'unu, lower bound'unu belə vermişdik, yəni maksimum K-Y üstündə mənfəyətə çıxılsın S0. American put option'ları vaxtdan əvvəl icra eləmək olur, onları öldürmək, exercise eləmək olur. Ona görə onların hansısa bir dövrdə payoff'u, hansısa bir tarixdə payoff'u K çıxılsın S0 ola bilər. Ona görə az bunun K çıxılsın S0 qədər dəyəri olmalıdır. Bu da bu formada təyin olunur. Bu da bunun lower upper boundları. Upper boundu da bunda K-Y-H-N mənfəyətə edir. Bundan yuxarı olsa arbitrage opportunity yönəcək. Bu da isə K. Bu belə. Bir dənə qaldı dividendlərin təsirinə baxmaq. O da dividendlərin əsasında put call parity olan bunlara baxmaq. Demək, lower bound da təsir olacaq. Call, bu artıq böyüdür bərabərdir şəklində yazılır dividend bondu. Call böyüdür bərabərdir S çıxılsın dividend çıxılsın K-Y üstündə belə bir formada yazılır. Nisbətə bayağı da eləyidir, maksimum yazmışdır. Ayaqlarının lower bound olduğuna görə böyüdür bərabər nədə tuturdu. Dividendi buradan çıxmaq lazımdır. Put optionda isə dividendi gəlmək lazımdır. Çünki call dividend çıxanda sənin dəyəri azalır, sənin dəyərin azalmağı call optiona mənfi təsir edir, müsbət put optiona müsbət təsir edir, düzdür. O prinsiplə baxanda bizdə burada dəyəni çıxmaq, burada isə dəyəni üstünə gəlmək lazımdır. Bu formadan nəzərdən keçir olmalısınız. Extension of put call parity demək, American optionlar üçün də put call parity təyin edirlər. American optionlar üçün call parity yazılır. American optionlar üçün put call parity bərabərlik şəklində yox, bərabərsizlik şəklində yazılır. Orada S çıxılsın K elə ki, call və put arasındakı fərq S çıxılsın K və S çıxılsın K yerisində mənfi RT arasında dəyişməlidir. Bizim American optionların call paritysidir. Sonra European optionlarda dividend sıfırdan böyük olanda işte put call parity bu formaya düşür. Yəni, dividendi buraya əlavə eləmiş oluruq.
Ve bir de American Option'larda dividend sıfırdan fərqli olarsa, yani present value dividend sıfırdan böyle olarsa, bu zaman gördüğünüz gibi yukarıdaki bizim o